Növbəti təqdim edəcəyimiz şərqi Sağ Ol Dağlar adlanır. Musiqisi Tofiq Babayev, sözləri isə Adil Rəsula aid olan bu gözəl mahnıya qulaq asacaq. Ümumiyyətlə, dağlar mövzusu istər poeziyamızda, istərsə də ki, bizim musiqimizdə geniş yayılmış mövzulardandır. Bax, elə poeziyamızda Aşıq Ələsgərdən tutmuş. Bahar fəsli yaz ayları gələndə süsənli, sümbüllü, lalalı dağlar misralı şeiri xatırlaya bilərik. Səməd Vurğun, Məmməd Araz, Rüfət Səbioğlu bir çox şairlərimizin poeziyasında bu mövzu qabarıq görsənir. Eləcə də bəstəkarlarımızın, misal üçün Oktay Kazimi, Emin Sabitoğlu, İldar Mansurov, Ramiz Mustafayev kimi bəstəkarlarımız dağlar mövzusuna müraciət edən bəstəkarlarımızdandılar. O ki qaldı haqqında bəhs etdiyimiz Sağ Ol Dağlar adlı mahnıya. Bu mahnının müəllifləri Azərbaycan televiziyasında çalışıblar. Bəstəkar Tofiq Babayev bir çox estrada hitlərinin, Sovet dövründə yaranmış gözəl estrada nəğmələrinin müəllifi kimi tanınardı. Və həmçinin uzun illər Azərbaycan televiziyasının nəzdində teleteatrda səs rejissoru kimi işləyib. O ki qaldı Adil Rəsula, o da Azərbaycan televiziyasının ədəbiyyat və incəsənət redaksiyasında çalışıb. Və çox güman ki, elə televiziyada işləyərkən hər iki sənətkar bu mahnını ərsiyə gətiriblər. Gözəl nəğmələrdən biridir və vaxtı ilə onu tanınmış estrada ifaçımız, xalq artisti Natəvan Şeyxova ifa edib. Belə televiziyada Tofiq Əhmədovun rəhbərliyi etdiyi estrada simfonik orkestrin müşahidi ilə. Çağlar kaldım, kuşlar uçtum, bağlar kaldım. Dağlar kızı gelin köştüm, ata yurdum, dağlar kaldım. Yüreğim ağrı təhkim, fətirlidir çiçəkim. Bu dağlarda maral vardı, belə gözəl çiçəkim. Yüreğim ağrı təhkim, fətirlidir çiçəkim. Bu dağlarda maral vardı, gözəl göyçəkim. Gözlər nərgiz kimi dağlarında piyaləsi. Dağdan gələn ah göyərçi, yaraşıqdır bir şəhərçi. Barol dağlar, barol dağlar, dağ vəfalı gözəl üçün. Dağdan gələn ah göyərçi, yaraşıqdır bir şəhərçi. Barol dağlar, barol dağlar,